Hal-hazırda Gürcüstanda Dumanisi adlanan Manisa rayonu adlanan bir yerdəyəm və bu gördüyünüz ərazidə bir xeyli Qoç abidələri var. Qoç abidələri bildiyiniz kimi təxminən Türkün 2000-2500 illik tarixi yaddaşıdır. Adətən qəbristan abidələrinin üzərində qurulurdu daha çox və buradakı Qoç abidələrinin ən azı 1500-1800 il yaşı var. Təxminən 2000 illik bir tarixə təsadüf edir Qoç abidələri və buradakı Qoç abidələrdə təxminən o zamanın deməli abidələrindəndir. Yaxınlıqda bir çox türkümüz olan qalalar da var, burada hal-hazırda kilsə də var, amma orada bir neçə mühafizə qalası var ki, o qalalar da türkün burada varlığını sübut edir. Bundan biraz əvvəl Kəpənək kəndində oldu, oradan o tərəfdə bir erməni kəndi vardı, orada 400-cü ilə məxsus, 4-cü əsr məxsus qədim kilsə də var. O qədim kilsə xristianlıqla bağlı bir kilsədir. Yəni burada onu göstərir ki, türklərlə xristianlarla və qədim türklər çiyin-çiyinə yaşayıblar. Uzun illər, uzun illər yaşayıblar. Çünki Qoç abidəsinin burada qoyulması ən azı türkün burada olmasına dəlalət edən bir faktdır. Və eyni zamanda ən azı bu Qoç abidəsi burada qoyulana qədər bir 500 ildən əvvəl türkün burada varlığını, mövcudluğunu sübut edir. Yəni daha da qədim izlər var burada. Yəni mən indi rast gəldiyim Qoç abidələrdir. Bundan başqa yəqin ki, mütəxəssislər burada başqa işarələrdə oxuya bilərlər. Abidələrin üstündə və digər ərazilərdə, məsələn aşağıda bir Albanlara məxsus bir məbəd var. Çünki o çox xristian məbədlərindən seçilən bir arxitekturaya malikdir. Orada göstərir ki, çiyin-çiyinə yaşayan millətlər burada uzun illər mövcud oldu və bu türkün burada 3000 ilə qədər davamlı yaşadığını sübut edir. Yəni ardıcıl yaşayıb, davamlı yaşayıb. Yəni bu fasilələrsiz mövcud olma faktını sübut edir. Və Qoç abidələrdə çox vacibdir. Gürcülər bunu ermənilərdən fərqli olaraq qoruyub, saxlayıblar, dağıtmayıblar, sındırmayıblar. Bu özü çox gözəl hadisədir ki, yəni, bura vandalizm həyata keçirilməyibdir. Abidələr qorunubdur. Gürcüstan ərazisində, Gürcüstan dövləti tərəfindən bu abidələr qorunubdur. Yəni, heç kim bura əl vurub bunu sındırmayıbdır. Burada saxlayıbdır bunu və bu möhtəşəm hadisədir. Mənə elə gəlir ki, Gürcüstan və eyni zamanda Azərbaycan alimlərinin birlikdə bu abidələrin tədqiq eləməsinə ehtiyac var. Yəni, ortaq tarixdir, ortaq yaşayış sübut edən faktlardır. Düşüncəmcə, bunların hamısını araşdırıb ortaq tariximizi öz xalqlarımıza çatdırmaq, yenə də qardaşlığa, sülhə, bircə irəliləyişə, bircə inkişafa xidmət edə bilər.